Bu kızın toyudur bugün inşallah. Bizə qulluq eləyir. Görün ki, xoşbəxt olasan, yarayanlardan olasan. Bəh, bəh, bəh. Gəlinin əlindən də çay içmək bir başqadır. Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün xanəndə Kamilə Nəbiyevanın toyudur. Olay yazır ki, bununla bağlı aparıcı Aytəkin Mərdanova paylaşım edib. O, məclisin muğam ifasının ata yurdu olan İsmaylıda keçirildiyini vurgulayıb. Qeyd edək ki, Kamilə bir neçə gün öncə prodüser Pərvin Fətəliyevlə nikaha girib.